Axşam hər kəsi qız otağına toplayan idarəçi iclas keçirir. O, səhər fermanı tərk edəcəyini və yerinə bir nəfəri təyin edəcəyini açıqlayır. Adilin hara gedəcəyi sabah bilinəcək. Bəzi işlərin alaqədən Bakıya getməliyəm. Ona görə də yerimdə idarəçi olaraq bir nəfər qoyub gələcəm. O, İhsan. Sesim arasında qalmışam. Mələk deyil, Mayadır. Hə, mən sevmişim. Hadi mən qanınızı içəcəm sabah. İçəcəm, biz gəldik. O, Kinder düzəltmiş deyirsən seçki üçün. Onları istifadə edərsən. Amma heç kim əcazə vermək, işarə qoysun, nəsə eləsin, yaxşı. Ədalətli də, yəni uşaqlarımız eləməzlər, amma ola bilər, kimisə ağlı çıxar fikrinə gələr, eləcə edəmək lazım. Sonra, başqa, mənə bilirsiniz ki, sabah sınıb, sənə də işi plan alınamışsın. Hə, idarəçiliyimin 2-3 günü qalıbdır. Ümid edirəm ki, heç kimi xəstədə deyməmişəm. Əsas odur ki, mən özümü yaxşı hiss edirəm ki, idarəçiliyimdən qabaqki və sonraki idarəçiliyim müddətində bizim nəsbətlərimiz eyni qalıb, heç kimi düşmənçiliyimiz, prinsipimiz olmayıbdır. Buna görə çox xoşbəxtəm. Ümid edirəm sizin də fikirləriniz mənə qarşı elədi. Heç bu qədər. Sabahların Maya sözünə qulaq asın. Ən azından, yəni, bilirəm hamınızı onu da çox istəyirsiniz. Amma, yəni, ola bilər arada başa çıxmaya şey olsun. Yəni, başa çıxmaya şey olsun. Gitaranı oxudu, çalıb oynamağınız, oxumağınız. Deyirəm ki, sabah mən gedirəm. İdarəçi mikrofon uzadıdır. Yuxudan yaxın yananlar da var, hamı eşitsin. Doğrudan bir də səs güldü, şeyləmiş ki, bir yağda. Bunu da açmağa ləbə pıçıldı, belə. Hə, deyirəm ki, bəli, sabah mən gedirəm, yerimdə Maya qalacaq. Yəni, onun sözünə qulaq asmalısınız. Mənim sözümə qulaq asmasanız, onun sözünə qulaq asarsınız. Ən azından o kimisə yerinədir, başa düşdün, ola bilər nədənsə başa çıxmır, çox şeyi bilmir. Çünki həm də təzə iştirakçıdır, ona görə işləri ola bilər ki, bilmir nədən ibarətdir çoxun. Ona görə həm siz ona kömək eləyərsiniz, həm də öz işlərini görərsiniz, nə özünüzə, nə də ona problem yaratarsınız. Başa düşdün! Həm şəhər kimi, öz işimizlə görüb kömək edirlik. Deyirsən də, amma eləmirsən. Eləmirsən, yox. Düyünləri düşür qıza, məsəlsün, nəyin 30 adı verilməyi. Yəni ki, biz oğlanlar oğlan kimi qıza kömək edirik, pirestik gətirmək. Hə, düzdür, ona sözüm yox. Ya, ümumiyyətlə, mən burada, bax, çox səmimi deyirəm, idarəçinin müddətində çox xoşbəxtəm ki, qız oğlan ayı seçkiliyi görmədim. Yəni, hamı bir idi. Məsələn, Mayaya bir şey deyəndi ki, məsələn, gid arabanı gətir, Rinat Mayadan qabaq qaçıb gətirirdi. Deyəndə bir şey qıza, Namik ondan qabaq. Doğrudan bu söhbətlər mənə çox ləzzət edir. Vüsal hər axşam otağımıza odun gətirirdi. Amma halbuki ondan qabaq ki, ay, biz odun üstə dava eləyirdik ki, qızlar gəyib özləri götürsünlər, oxana getsinlər. Bunun olmağa yaxşıdır və çox xahiş edirəm, əgər növbət aylarda kim idarəçi olsa, bunu davam etdirsin. Bu mənim elə qoyduğum qanun, qayda qanun deyil. Burada əslində belə olmalıdır. Çünki biz hamımız eyniyik, dostum. Düzdürmü? Yəni, yox olmasan da, yəni, advais eləməyək də, çalışaraq həqiqətlər şeylər gedirəm.